Gelin hele aksiyaya gidişat hakkında at iştiraklarının özlerinden öğrenek. Salam, her vaxtınız xeyir olsun, özünü təqdim edin. Rufiz Qozaydı, Azərbaycan könlüsü. Aksiyanın gidişatı hakkında ve ümumiyyətlə aksiyanın əhval-ruhiyyə ne yerdədir? Bu barədə məlumat verin. Müasir Azərbaycan gənci olarak bugün biz 99 gündür ki, Laçınxankəndi yolunda ekoloji aksiyamızı devam etdiririk. Bildiyimiz kimi bugün Novruz bayramında biz bugün çok sevincliyik. Uzun il həsrətində olduğumuz Şuşada, Azad Qarabağda Novruz bayramını qeyd edirik. Bu bizə qürur verir. Düzdür, biz evimizdən uzaqdayıq, lakin vətəndə olmaq, Azad Qarabağda olmaq bizi sevindirir. Gənclərin Azərbaycan könlüsünün əhval-ruhiyyəsi yüksəkdir. Buradan Azərbaycan könlüləri adından bütün azərbaycanlıların Novruz bayramını təbrik edir və bütün dünyaya bildirmək istəyirəm ki, Azərbaycan gənci, Azərbaycan ekoaktivistlər öz haqqı tələbləri yerinə yetirənə qədər bir addım da geri addım atmayacaq. Təşəkkür edirəm, biz də sizi təbrik edirik. Bayram münasibəti ilə bəli, elə müsahibimizin də qeyd etdiyi kimi burada həm də Novruz bayramı münasibəti ilə bayram havası hökm sürür. Burada onlar baxmayaraq ki, bayramı burada aksiya ərazisində keçirirlər, onlar əslində elə vətən uğrunda onların bu nümayiş etdirdikləri mübariz dayanışma elə əsl bayramdır. Onlar üçün hər gün bayramdır. Çünki onların bu aksiyası, bu nümayişi elə sırf vətən uğrunda həm də Azərbaycanın mövqeyini onlar burada sərgiləyirlər.